Bir də Abuzeyd qardaş, Peyğəmbər sallallahu aleyhi və sələm xütbə verdiyi zaman o səsini yüksətməsi xütbənin ədəblərindəndir. Bəli. Bəzi qardaşlar xütbədə səs qaldırarkən ondan şikayət edirlər və yaxud da deyirlər ki, bu nöqsandır. Yox, yox. Əksinə sünnədir. Və hətta demək olar undulmuş sünnədir. Məsələn, Misirdə buna əməl edirlər. Misirdə bütün sələfilər, məsələn, kimlərin ki, xütbələrində olmuşam, olurdum. Tutaq ki, Şeyx Musa idi, Abdurrahman Əl-Qadi idi, Şeyx Muhammed Said Rəslən idi, Həsən Əl-Bənna və s. Onlar bu sünnəyə çox yəni, iki riayət edirlər. Yəni, birinci xütbədən tutursan, elə bilirsən ki, bir ordunu döyüşə hazırlayır. Necə ki, hədisdə gəlir ki, Allah Rəsulü xütbə verərkən, elə bil ki, bir ordunu sanki döyüşə hazırlayırdı. O cür xütbə verirdi. Və Misirdə mən gördüm ki, alimlər, sələfi şeyxlər buna əməlli başda riayət edirlər bu sünnəyə. Və bu sünnədir, xütbənin ədəblərindən. Və belə olunması yaxşıdır. Bəli. İxlasla.com saytı tərəfindən təqdim olundu.